Yanacaqlara nəzarət eləmək lazımdır. Hesabat istəyirəm. Təklif edirəm ki, büdcəni azaltmaq üçün avtomobil sahəndə ixtisar edək. Yanacağa isə limit qoyaq. Bəlkə naqsız hesablaşmaya keçək. O nədirlər? Bu, Aspetrolun smart kart sistemidir. Şirkətimizin yanacağına ən dəqiq nəzarəti smart kart bizim əvəzimizə edəcək. Smart kartları əldə etmək üçün siz 8 noyabr prospekti 15-də Azur Biznes Mərkəzinin 1-ci mərtəbəsində yerləşən Naqdsız Hesablaşmalar Şöbəsi və istənilən YDM-ə yaxınlaşa, həmçinin onlayn şəkildə müraciət edə bilərsiniz. Limitsiz və müddətsiz olan smart kartla siz nəqliyyat vasitəsinin harda, nə zaman və nə qədər xidmət göstərməsinə nəzarət edə bilərsiniz. Əhsən. Bu başqa məsələ.